Azərbaycan prezidenti bu gün Avropa İttifaqının ölkəmizin nümayəndəliyinin etimadnaməsini qəbul edib. Bu ayın sonunda Azərbaycan Avropa İttifaqı arasında strateji tərəfdaşlıq üzrə yeni danışıqların bağlı görüşü sürəcək Brüsseldə. Bu görüşdən, bu danışıqdan nələr gözləyirsiniz? Əvvəla ondan başlayaq ki, Avropa Birliyinin yeni nümayəndəsinin etimadnaməsinin qəbul etmə praktikası adi diplomatik praktikadır və elə bir şəxs gəlib ki, o təbii ki, Azərbaycanda persona non grata deyil və o cürdə onu qəbul etmirlər və təbii ki, onun etimadnaməsini qəbul etməliydilər. Yəni, bunu adi, rutin, diplomatik bir prosedur qaydası kimi, yaxud prosedur hadisəsi kimi qəbul etmək lazımdır. Yəni, əlavə burada hansısa bir yenilik, yaxud Avropa Birliyi ilə Azərbaycan arasında yeni əməkdaşlığın o bir mərhələsi kimi dəyərləndirmək yanlışdır. Nə ki, qaldı Avropa Birliyi ilə Azərbaycan arasında olan danışıqlar, bu danışıqlar artıq bir ildən çoxdur ki, gedir. Yəni, 2 ilə yaxındır strateji tərəfdaşlıq barəsində sənəd üzərində danışıqlar gedir Azərbaycanla Avropa Birliyi arasında. Çünki bildiyiniz kimi, Azərbaycana assosiativ sazişin imzalanması təklif olunmuşdu. Necə ki, vaxtı ilə Ukrayna, Gürcüstana, Ermənistana və Moldova bu sazişi imzalamaq o cümlədən təklif olunmuşdu. Üç ölkə bunu imzaladı, yəni Gürcüstan, Ukrayna və Moldova. Artıq müəyyən mənada bu imzalanmış sənədin bəhrəsini də görürlər. Məsələn, Gürcüstan və Ukrayna vətəndaşları artıq vizasız Avropaya, yəni Şengen zonasına gedib gələ bilirlər, səfərlər edə bilirlər vizasız. O cümlədən də öz iqtisadiyyatını, o cümlədən də hüquqi dövlətin möhkəmləndirilməsini və yaxud Avropa standartlarına uyğunlaşdırılması yolunda davamlı olaraq gedirlər. Və müəyyən mənədə dedim ki, bunun bəhrəsini də görürlər. Konkret Azərbaycana gəlincə, bildiyiniz kimi Azərbaycan bu sazişi imzalamadı və təklif etdi ki, Avropa Birliyi ilə Azərbaycan arasında başqa bir saziş olsun strateji tərəfdaşlıq barəsində. Çünki Azərbaycan əvvəlcədən hazırlanmış və bütün ölkələr üçün, yalnız Azərbaycan üçün, yəni spesifik olaraq Azərbaycan üçün deyil, hər kəs üçün hazırlanmış bir sənədə imzasını atmayacaq və Azərbaycan tərəfi hesab edir ki, məhz Avropa Birliyi ilə Azərbaycan arasında konkret bu belə bir saziş imzalansın. Məhz bu spesifik bir saziş olsun, başqa ölkələrin imzaladığı saziş tipli bir saziş olmasın, bir anlaşma olmasın. Yəni, əsas Azərbaycanın dediyi qayə bundan ibarət idi. Amma təəssüflər olsun ki, bu danışıqların predmetini Avropa Birliyi qəbul etsə də, amma 2 ilə yaxındır ki, bu danışıqlar gedir və ortada bir sənəd görmürük. Düzdür, sənədin adını eşidirik. Amma sənədin özünü görmürük. Və bizim üçün də çox maraqlıdır ki, məsələn, bu sənəd assosiativ sazişdən nələrlə fərqlənəcək? Yeni nələr orada olacaq? Məsələn, energetika sahəsində yeni nə olacaq ki, məsələn, assosiativ sazişdə bu yox idi? Və yaxud insan haqları, demokratiya bizim hamımızı maraqlandıran, yəni bugün mövzu məhz budur. Bu mövzular ətrafında nə yeni bir danışıqlar və yaxud nələr var ki bu sazişdə, deyəm ki, assosiativ sazişdə bunlar yox idi. Və yaxud assosiativ sazişdən nələr çıxarıldı, onun yerinə nələr gətirildi. Yəni, bizim üçün bunlar hamısı maraqlıdır. Məsələn, Avropa Birliyinin buradakı daha əvvəlki nümayəndəsi Malena Mar dəfələrlə çıxış edib. Azərbaycan ictimaiyyətində dəfələrlə müsahibə veribdir, briefinglər keçiribdir. Amma bir dəfə də bu sazişin mahiyyəti konkret olaraq hansı detallar müzakirə olunur, bu haqda heç nə deməyibdir. Yəni, bizim bu haqda, yəni Azərbaycan ictimaiyyətinin, politologların, sosioloqların, belə deyək, bu mövzularla maraqlanan, araşdıran insanların, o cümlədən də siyasətçilərin, ictimai xadimlərin bu haqda demək olar ki, doğru dürüst bir məlumatı yoxdur. Yəni, detalları tam dəqiqliyi ilə biz bilmirik, çünki bu sənəd gizli olaraq saxlanır. Biz bu sənədi görməmişik. Bir məsələn deyim ki, hər halda görünən odur ki, bu sənədlə bağlı müzakirələr bitmək üzrədir
Və məndə olan məlumata görə Brüsseldə noyabr ayında İlham Əliyevin iştirakı ilə Azərbaycanın Avropa Birliyi arasında strateji tərəfdaşlıq barəsində sözü gedən sənədə imza atılacaq. Sadəcə bizim bugün gözləntimiz ondan ibarətdir ki, həmin sənəddə assosiativ sazişdə əks olunan bir çox müddəa öz yerini tutacaq, öz əksini tapacaq orada. Amma bu bir ümid olaraq qalır. Azər Bey, ötən gün Nadir Hadisəni gəlib sonlanan şəxslərdə 14 nəfər azadlığa bıraxıldı. Sonra Aleksandr Lapşin azadlığa bıraxıldı və Mehman Əliyevlə bağlı həbs qəti imkan tədbiri dəyişdirildi. Bu gün Avropa Şurasının baş katibi bəyanat verib Mehman Əliyevlə bağlı. O alqışlayıb da bu qərarı və Mehman Əliyev üzərində bütün iddiama götürməyə çağırıbdır. Nə baş verir, nə olacaq? Əvvəla onu deyim ki, Mehman Əliyevin azadlığa çıxması Avropa Şurası ilə və Avropa ölkələri ilə və yaxud Avropa Birliyi ilə heç bir əlaqəsi yoxdur. Onun yalnız bir əlaqəsi var, o da ki, Senat Komitəsində qanuna Azərbaycanla bağlı olunan dəyişiklik, həmin o dəyişiklik nəticəsində yəni təklif olunmuşdu ki, Mehman Əliyevin işində təqsirli hesab olunan şəxslərə qarşı sanksiyalar elan olunacaq. Düzdür, o şəxslərin adları hələ çəkilmirdi, lakin hər halda Azərbaycan hakimiyyəti aşağı-yuxarı bilirdi ki, söhbət kimlərdən gedir və görünən odur ki, bu kiçik bir siyahı olmayacaqdır və bu sanksiyadan sonra daha yeni sanksiyalar mümkün ola biləcəkdir. Və təbii ki, ABŞ-da belə bir sanksiyalar qəbul olunursa, bu sonuc etibarilə gəlib Avropa Şurasında və yaxud Avropa Birliyində eyni şəkildə sanksiyaların qəbul olunmasına gətirib çıxara bilərdi. İndi söhbət ondan getmir ki, bu həmin olacaqdır, amma belə deyək də bu bir yenilik olacaqdır. Bu sanksiyalara bir yaşıl işığın yandırılması olacaqdır. Və təbii ki, Azərbaycan iqtidarı bunun mənfi, özü üçün mənfi nəticələrini bilərək həmən Mehman Əliyevin həbsdən azad olunmasına qərar verdi. Hətta çox komik şəkildə bunu təqdim etdilər ictimaiyyətə ki, güya İlham Əliyevin bundan xəbəri yox idi. İndi sual olunur, əgər İlham Əliyevin xəbəri yox idisə belə bir hadisədən, onda demək ki, bizim ölkədə baş verən proseslərdən, həbslərdən, repressiyalardan, iqtisadiyyatda monopoliyalardan və digər insan hüquq və azadlıqların pozulmasından və digər məsələlərdən onun ümumiyyətlə xəbəri yoxdur. Əgər prezidentin bunlardan xəbəri yoxdursa, onda nəyə görə bugün İlham Əliyev Azərbaycan prezidentidir? Sual olunur. Bəlkə başqa bir daha effektiv, hər şeydə xəbəri olan problemləri vaxtında və yerində və ədalətcəsinə həll edən prezidentə bəlkə Azərbaycanda ehtiyac var. Yəni, sözümü ona gətirirəm ki, ABŞ-ın sanksiya demək, sanksiya tədbiq etmə qorxusundan Azərbaycan iqtidarı geri addım atmaq məcburiyyətində qaldı və bunun nəticəsi olaraq Mehman Əliyev həmən azadlığa çıxdı. Bu, belə deyək də, qərbə, yəni ilk növbədə ABŞ-a atılan bir jest idi Azərbaycan iqtidarı tərəfindən. Amma bunun yanında Azərbaycan iqtidarı təbii ki, bu balans siyasətini saxlamalı idi, ənənəvi o siyasətini davam etdirməli idi təbii ki və aydın məsələdir ki, Rusiyaya da müəyyən bir jest etməli idi bunun yanında. Əgər Mehman Əliyevi ABŞ-ın sanksiyaları təhdidi ilə azadlığa buraxırsa, deməli, digər tərəfdən də Rusiyanın Xarici İşlər Nazirliyinin dəfələrlə verdiyi bəyanat, notaların nəticəsi olaraq Lapşını azadlığa buraxmalı idi. Yəni, Lapşının azadlığı məhz onun nəticəsidir ki, Mehman Əliyev azad olunubdur. Yəni, belə deyək, hətta mən deyərdim ki, Lapşın öz azadlığı ilə yeri gəlmişkən Mehman Əliyevə və ABŞ senatoruna minnətdar olmalıdır. Yəni, məsələnin mahiyyəti budur. Nə ki, qaldı 14 nəfər nəvdaran işi ilə bağlı təqsirləndirilən şəxslərin azadlığa çıxması. Bax, burada da eyni şəkildə biz həm bir tərəfdən balans siyasətinin nəticəsini görə bilərik. Çünki İranın da müəyyən narahatçılığı var idi ki, burada inancılı adamların, şiələrin qeyri
qanuni olaraq və qeyri-ədalətli olaraq onların həbs olunması və təbii ki, İrana da müəyyən bir jest olunmalı idi. Yəni, bu, məsələn, birinci tərəfi. Məsələn, ikinci tərəfi də ondan ibarətdir ki, bildiyiniz kimi, Azərbaycanda bu son Nardaran hadisələrindən sonra sanki bu dini çevrə ilə, yəni inanclı bir kəsimlə bir gərginlik yaşanırdı. Yəni, iqtidarla bu çevrə arasında. Bu gərginliyi də hər halda Azərbaycan iqtidarı düşündü ki, aradan qaldırmaq lazımdır. Çünki bir tərəfdən həm Lapşını buraxır, yəni Rusiyana yaxın olan bir şəxsi, onun vətəndaşını. Digər tərəfdən də Mehman Əliyev azad edir və məhz qərbin belə deyə, istəkləri və bəyanatları nəticəsində. Ona görə hər halda Azərbaycan iqtidarı mən düşünürəm ki, fikirləşib, bütün bunları götür-qoy edib, o cümlədən də bu dini kəsimlə arada olan gərginliyi daha da inkişaf etdirməmək üçün, daha da dərinləşdirməmək üçün belə bir addım atıb. Bu ilin dekabr ayında Azərbaycanın Milli İqtisadiyyat Perspektivi üzrə strateji yol xəritəsinin imzalanmasından biri keçəcək. Sizcə bu sənəd məqsəd arasında çata bildi mi? Öz işini yerinə yetirə bildi mi? Bu sənəd öz işini yerinə yetirdi, təbii ki. Yerinə yetirməsi də odur ki, Azərbaycanda heç nə baş vermədi. Niyə? Çünki bu sənədin zaten məqsədi o deyirdi ki, Azərbaycanda nəsə dəyişsin. Əgər bu sənədin məqsədi Azərbaycanda nəsə dəyişmək idisə, bu sənədin elə ta əvvəlində, preambula hissəsində ilk növbədə ölkədəki problemlər öz əksini tapmalı idi. Çünki bax, düşünün, əgər bir sənəd yazılırsa, məsələn, islahat sənədi, islahat nə üçün lazımdır? İslahat onun üçün lazımdır ki, hər halda bir problemlər var, nəsə düz getmir və bunu düzəltmək lazımdır. Və bunu yoluna qoymaq lazımdır və fərqli bir yanaşma olmalıdır. Yəni, islahat sözünün mahiyyəti bundan ibarətdir. Amma əgər Azərbaycanda, ölkədə, cəmiyyətdə hər şey yaxşıdırsa, hər şey gözəldirsə, onda islahat nəyə lazımdır? Və bu sənədin preambula hissəsində açıq şəkildə yazılıb ki, İlham Əliyevin prezidentliyi dövründə və onun uğurlu daxili siyasəti nəticəsində Azərbaycanda böyük işlər görülübdür və iqtisadiyyat inkişaf edibdir və s. və əlaxıra. Əgər bir sənəddə bu yazılırsa və onun davamı olaraq islahatlar edilməlidir yazılırsa, deməli, burada bir problem var və burada ciddi məntiqi problem var. Bir. İkincisi, yəni ta əvvəldən bu sənəd yazılanda o problemin əsas mahiyyəti göstərilməyibdir. Bax, bu çox önəmlidir. Çünki sən məqsədi göstərməlisən ki, nəyə görə mən bunu edirəm? Bax, burada problem var. Yəni, predmeti göstərmir bu sənəd. İkincisi, bu sənəddə Azərbaycanda iqtisadiyyatda və yaxud sosial sahədə ciddi bir dəyişikləri ehtiva edən hər hansı bir təkliflər və yaxud islahatlar paketi yoxdur. Çünki belə deyək də daha çox söz yığını idi həmin bu sənəd. Və bu sənədi sadəcə gördüyümüz odur ki, həm peşəkarlar, iqtisadçılar, politoloqlar, o cümlədən də siyasətçilər, Azərbaycanda həm siyasi, həm iqtisadi, həm sosial, həm digər sahələrdə islahatların vacibliyini hər zaman deməli, qeyd edirdilər. Yəni. Və təbii ki, Azərbaycan iqtidarı bax, bunlara cavab verməli idi. Ona görə bax, belə bir sənədi hazırladılar ki, bizim sənədimiz var, biz həqiqətən nələrsə dəyişmək istəyirik. Budur. Amma ortada hər hansı bir dəyişiklik biz görmürük və ta əvvəldən də bilirdik ki, heç bir ciddi dəyişiklik olmayacaq və bunu hər halda siz də izləyə bilərsiniz ki, nə Azərbaycan iqtisadiyyatında ciddi bir dəyişikliklər olubdur, deyəlim ki, iş adamlarına ucuz kreditlər verilməyə başlayıblar və yaxud kənd təsərrüfatında hansı yeni bir yanaşma ortaya qoymuş olublar və yaxud iş adamlarına belə deyirlər, işlərini təşviq etmək üçün, yəni sahibkarlığı təşviq etmək üçün hansısa konkret addımlar atıblar. Yəni, bundan heç birimiz şahid olmamışıq. Bugün Milli Məclisin payı sesiyasında komitə iclasları başlayacaq. Günlərdə 9 məsələ var, onlardan biri də korrupsiyaya qarşı mübarizə haqqında qanunda dəyişiklik olunmasıdır. Azərbaycanda korrupsiyaya qarşı mübarizə necə aparılır, qanunda necə icra olunur, bununla da bağlı.
Bilirsiniz, korrupsiya ilə bağlı ilk atılacaq doğru olan addım o olardı ki, İlham Əliyev ümumiyyətlə istifa verib getsin. Çünki bu son The Guardian-da çıxan məqalə ki var, ondan sonra bir çox dərgilərdə, jurnallarda və qəzetlərdə, media quruluşlarında belə bir mediada, pressada belə bir bu tipli yazılar, silsilə yazılar çıxdı. Və bu yazılarda gördüyünüz kimi sənədlərlə, konkret faktlarla bol olan yazılar idi. Yəni, əgər ölkənin prezidenti özü korrupsiya bulaşıbsa, korrupsiya ilə hansı mübarizədən söhbət gedə bilər? Yəni, ilk növbədə prezident özü və onun ətrafı korrupsioner olmamalıdır. Ondan sonra təbii ki, nazirlər korrupsioner olmamalıdır. Və bunun yanında da təbii ki, korrupsiya ilə bağlı sistemli bir addımlar atılmalıdır korrupsiyaya qarşı. Yəni, mübarizə ilə bağlı. Məsələn, sizə bir nümunə deyim də, bu nümunəni hər zaman çəkirlər. Lee Kuan Yew-un, yəni Singapurdakı bir nümunə deyim. Məsələn, Singapurda nə etmişlər bundan bağlı? Singapurda ilk növbədə dövlət idarələrində çalışan insanların sayını azaltmışlar. Yəni, hökuməti effektiv hökumət etmişlər. Yəni, belə deyək də, bir işə 10 nəfər deyil, bir işə, məsələn, bir nəfər cavabdeh olur və təbii ki, büdcə və dövlət xərclərini bununla azaltmış olurlar. Amma digər tərəfdən, yəni bu effektiv bir idarəçilik deməkdir. Amma digər tərəfdən də o 10 nəfərin maaşını, əmək haqqını bir nəfərə verirdilər. Yəni, biri var ki, sən 10 nəfər adamı işlədirsən və hər birinə 200-250 manat verirsən, biri də var ki, bir nəfər çalışır və o şəxsi sən belə deyək də, testlər və imtihanlar nəticəsi olaraq seçirsən, bütün o rəqabətdən gedir və daha uyğun bir şəxs seçilir həmin o vəzifəyə və həmin o şəxs də 250 manat deyir, məsələn, 2000 manat maaş alır. Yəni, dövlət məmurunun maaşını, əmək haqqını özəl sektorda adekvat olan maaşa indeksləşdirmişdilər Singapurda. Bax, bunu biz görmürük Azərbaycanda. İstənilən qədər qərarlar qəbul edə bilərlər, qanunlar qəbul edə bilərlər, bundan heç bir səmərəsi olmayacaq. Bir, bu. İki, prezidentin yanında mütləq korrupsiyaya qarşı mübarizə bir idarəsi yaradılmalıdır. Necə ki, vaxtı ilə bunu Singapurda yaratmışdılar. Və həmin o komissiyanın çox ciddi səlahiyyətləri var idi və o komissiya yalnız prezidentə cavabdeh idi prezident qarşısında. Prezident də təbii ki, parlament qarşısında hesabatlı idi. Yəni, bu sistemi biz Azərbaycanda görmürük. Bunun yerinə bir neçə fərqli-fərqli komissiyalar yaradıblar və o komissiyanın da rəhbərliyini veriblər məhz o adamlara ki, hansılar ki, özləri korrupsioneridirlər. Yəni, özləri korrupsioneridirlər və bir neçə bir idarə yaratmağa ehtiyacı yoxdur. Birini yaradıb doğru dürüst onu onun üzərində bir nəzarət olsa, bunun təbii ki müəyyən bir effekti olar. Digər tərəfdə məsələn Singapurun başqa bir uğurlu bir belə deyək, bu məsələdə bir siyasəti var idi Lee Kuan Yew-un. Belə bir qanun qəbul etmişlər ki, korrupsiya məsələlərində söhbət məhz dövlət məmurlarına gedir. Korrupsiya məsələlərində dövlət məmurlarının təqsirsizlik prezumsiyası ləğv olunur. Bax, söhbət yalnız məmurlardan gedir, nazirlərdən və komitə rəhbərlərindən gedir və yalnız korrupsiya işlərindən bağlı. Bu nə deməkdir? Bu deməkdir ki, məsələn, hansısa bir nazirin oğlu və yaxud yaxın qohumu, çevrəsində olan dostu filan kimsə $200,000 bir maşın alırsa və yaxud özünə bir 100-150 min dolara maşın alırsa, o nazir sübut etməlidir ki, bu pulları hardan götürüblər. Yəni, məhkəmə sübut etməməlidir və yaxud dövlət sübut etməməlidir ki, bu aldığı evi, pulunu o halal, qeyri, belə deyək də, qeyri qanuni yollarla qazanıbdır. Biz bunu sübut etməməliyik. Bunu məmur sübut etməlidir. Və Singapurda həmin o məmur həmən həbs olunurdu. O 100 min yaxud $200,000 hardan götürülməsi ilə bağlı demək ki, o sübutu verməyənə qədər. Onun sübutunu göstərməyənə qədər.
Belə. Bax, belə bir praktikalar var. Mən indi demirəm ki, mütləq şəkildə belə bir şey qəbul olunmalıdır. Amma Azərbaycanda bildiyiniz kimi korrupsiya o qədər inkişaf edib ki, yəni sistem bu korrupsiyanın içindədir. Və bunu dağıtmaq üçün, bunu həll etmək üçün dediyim kimi hətta bu cür qeyri-populyar, müəyyən mənada insan hüquqlarını pozan, hətta qərarlar belə verilməlidir, qanunlar qəbul olunmalıdır. Yəni, amma bir daha qeyd etmək istəyirəm, altını çizərək, ilk növbədə dövlət başçısı, ilk növbədə nazirlər özləri təmiz olmalıdırlar ki, aşağılar da, təbii ki, sistem də ona uyğun olsun. Azərbaycan, çox təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun.